Lənkəranda idarə etməni itirən avtomobil elektrik dirəyinə çırpılıb, xəsarət alanlar var. Xəsarət alanlardan biri şəhid atasıdır. İki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi bu səhər köhnə Ələt-Astara magistralında Lənkəran rayonunun Göyşaban kəndi ərazisində baş verib. Lənkəran rayonunun Viravıl kənd sakini 63 yaşlı Əlövsət Məmmədov idarə etdiyi VAZ 2106 markalı nəqliyyat vasitəsi ilə hərəkətdə olarkən idarə etməni itirib. Nəqliyyat vasitəsi yol kənarındakı elektrik dirəyinə çırpılıb. Nəticədə sürücü və maşında sərnişin qismində olan sürücünün həmkəndlisi 77 yaşlı Şakir Həsənov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunublar. Rayonun Viravul kənd sakinləri 2 nəfər kişi cinsli şəxs, sağ baldırın aşağı üçdə birinin sınığı, üst dodağın kəsilmiş yarası, döş qəfəsinin və hər iki baldırın küt travması diaqnozları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Yaralılara zəruri üçün tibbi yardımlar göstərilib, instrumental müayinələr olunub, vəziyyətlərinə uyğun olaraq xəsarət alanlardan birinin müalicəsi travmatologiya şöbəsində, digərinin müalicəsi təcili tibbi yardım şöbəsində davam edir. Qeyd edək ki, qəzada xəsarət alan Şakir Əliağaoğlu Həsənov 1-ci Qarabağ müharibəsində şəhid olan Rüfət Həsənovun atasıdır. Faktla bağlı araşdırma aparılır. İlkin Rzaev, Rövşən Almazoğlu, Aygün Carçeyeva, APATV, Lənkəran.